Yol hərəkəti zamanı edilən qayda pozuntularına görə gələn cərimələr silinir, daha az pul müqabilində. Sosial şəbəkələrdə belə paylaşımlar edən səhifələr peyda olub. Daha ətraflı növbəti sujetdə. Yeni dələ duzluq növü. Bəzi səhifələr yol hərəkəti qaydaları ilə bağlı cərimələrinin yarı qiymətə tez zamanda silinəcəyini vəd edir. Ancaq qabaqcadan ödəniş tələb edirlər. Bəzi sürücülər bu kimi yalan vədlərə inanır, pullarından olurlar. Aşağı silinirdi, yəni ondan yaxşı nə ola bilərdi? 100 manatlıq bir şey 50 manata silinirsə niyə də olmaz? Dələduzdur da, öncədən pul istəyən dələduzdur. Tanımıram, bir şey eləmirəm, nə inanım onlara? Bunun dövlət qiymət qoyub da, yəni bu da cərmənin qiyməti, necə aşağı ola bilər? Ekspertlər deyir ki, cərmələrin silinməsi prosesi avtomatik baş verir. Yəni bu prosesə insan amili müdaxilə edə bilməz. Burada cərmə silməkdən söhbət getmir, silə də bilməzlər. Çünki mərkəzi informasiya sisteminə daxil olan cərmə mütləq qaydada ödənilməlidir. Səhifəni açırlar, şirinləndirici bir elan yazıb qoyurlar və ardınca da özləri müxtəlif profillərdən ora yazırlar. A, çox sağ olun, mən istifadə elədim, xeyrin gördüm, o yazır belə. Mən də dəfələrlə girib altına yazırdım ki, inanmayın da, bunlar dələduzlardır, o səhifə silindi. Sonra baxıram, başqasını açırlar. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyindən bildirildi ki, sürücülər bu kimi dələduzluq hallarından ehtiyatlı olmalıdır. Həmin şəxslərin müəyyən olunması istiqamətində tədbirlər mütəmadi olaraq aparılır. Qarşı tərəfə ötürülən məlumatlardan sonra kartda olan vəsait oğurlanır. Kiber dələduzların qurbanı olmamaq üçün vətəndaşlarımıza əmin olmadıqları səhifələrə və linklərə keçid etməməyi, bank kartı və şəxsi məlumatlarını heç kimlə bölüşməməyi tövsiyə edirik. Günəş Rızayeva, Nadir Cəlilov, Fidan Səfər, Space Xəbər.